İstanbul'da yerleşen Azerbaycan Mektebine ziyarete gelmişik. Şagirdlerimizi görəcəyik, burada çalışan müəllimləri görəcəyik. Müəllimə, sinif haqqında uşaqlar haqqında fikirləriniz necədir? Valla çox yaxşı. Biz də fəxr edirik ki, burada qərib bir ölkədə Azərbaycan uşaqlarını yığmışıq, onlara təhsil verir. Bir sinifimdə 2 dən birinci sinifim var, birində 37 uşaq var, birində 35 uşaq var. Bəli, maşallah. Maşallah, hamısı okumağı, yazmağı bilirlər. Sevirlər, bəli. Yaxşı uşaqlar, hamısı da sevirlər okumağı. Əla, əla. Uşaqlar, dərslər necədir? Yaxşı! Siz necə oxuyursunuz? Yaxşı! Əla, onda özümüzü alqışlayaq. Bənövşə, ən çox sevdiyin fən? Riyaziyyat. Riyaziyyat. Böyüyəndə hansı ixtisasa yiyələnmək istəyirsən? Savcı. Savcı, yəni hüquqşünas. Əziz şəhidlərimizin rəsimləri yerləşdirilib. Təbii giriş hissədə himnimiz, bayrağımız, bütün milli atributlar yerləşdirilib. Necə gedir dərsləriniz? Yaxşı. Məsələn, sən böyüyəndə nəçə olmaq istəyirsən? Mən böyüyəndə hərbi olmaq istəyirəm. Hərbçi olmaq istəyir, maşallah. Yəqin 44 günlük qələbədən ruhlanmışsan. Bəli. Əla, məsələn, dostumuz İli, sən polis olacaqsan. Əhsən, maşallah olsun. Ən çox sevdiyiniz fən hansıdır? Riyaziyyat. Azərbaycan dili dərsləri olurmu? Ədəbiyyat dərslərimiz olurmu? Çox gözəl dostlar, çox gözəl. Hər gününüzə uğurlar arzu edirəm.